Salam, hər vaxtınız xeyir olsun. Bugün sizlərə ali sinir fəaliyyəti haqqında bəzi hissələr danışmaq istəyirəm. Ali sinir fəaliyyəti bölməsinin hamısı deyil, vaxt məhdudiyyəti ilə əlaqədar sadəcə bir Pavlovun təcrübəsini, bir də müəyyən reflekslərin qarşılıqlı əlaqəsini bir balaca izahləmək istəyirəm. Ümumiyyətlə, ali sinir fəaliyyəti nədir? İnsan və ali heyvanlarda davranışın əsasını təşkil edir. Həm sinir sisteminin qarşılıqlı mühitlə münasibətini təmin edən fəaliyyətdir. Ali sinir fəaliyyəti. Bu fəaliyyət deməli sinir sisteminin ali şöbələri olan beyin qabığı və qabıqaltı nüvələrin iştirakı ilə baş verən bir sinir prosesidir. Ali sinir fəaliyyətində reflekslər mühüm rol oynayır ki, az sonra bu reflekslərdən bir qədər danışacağam. İlk öncə istəyirəm refleks dediyimiz şərti və şərtsiz reflekslərdirlər. Refleks anlayışını elmə René Descartes gətirmişdir, amma biz ilk dəfə refleksə bağırsaq boşluqlularda rast gəlmişdik. Onlarda refleks sinir hüceyrəsinin yaranması ilə meydana çıxmışdır və refleks qövsləri 3 hissədən ibarət idi. Qıcığın qəbulu, bədən boyu paylanması və buna qarşı cavab reaksiyası idi. Bu bir sinir hüceyrəsinin olması ilə əlaqədar bağırsaq boşluqlarda meydana çıxan ilk refleks qövsü idi və sadəcə 3 hissədən ibarətdir. Pavlov Seçenovun fəaliyyətini davam etdirərək refleksləri şərti və şərtsiz olaraq bölmüşdür. Seçenov isə baş beyin reflekslərini bölüb və baş beyin reflekslərinin insanın davranışı və psixi fəaliyyəti ilə sinir sisteminin reflektor işini tənzimlədiyini müəyyən eləmişdir. Əsasında doğrusu tənzimləndiyini. Baş beyin reflekslərinin Seçenova görə mərhələləri dedikdə 3 mərhələsi vardır. Xarici təsirlərdən duyğu orqanlarında əmələ gələn oyanma, ikinci beyində gedən oyanma və tormozlanma, üçüncü isə insanın buna qarşı cavab reaksiyası, yəni təsəvvürü qavrayışlarının meydana gəlməsi, insanın davranışıdır. Bunları Pavlov davam etdirərək şərti, şərtsiz olaraq refleksləri bölmüşdür. Şərtsiz reflekslərin xüsusiyyətləri və şərti reflekslərin xüsusiyyətlərini qeyd eləmişəm. Şərtsiz reflekslər irsən nəslə ötürülür. Bir növün bütün fərdləri üçün eynidir, ömrü boyu qalır. Növün bütün fərdlərində meydana çıxır. Əmələ gəlməsi üçün xüsusi qıcıqlar tələb olunur. Yəni qidamı, səmtmi, səsmi və s. Onurğa beyni, beyin kötüyü, bir də qabıqaltı nüvələrdən keçirdi. Şərti reflekslər isə bunlar avtomatlaşdırılmış hərəkətlər, vərdişlərdirlər. İrsi deyil, növ üçün deyil, fərd üçün xarakterikdir. Sönüb yenisi ilə əvəz olunurdu, həyat təcrübəsi zamanı meydana çıxırdı. Bir növün bütün fərdlərində rast gəlməz. Təsirsiz qıcıqlandırıcılardan, məsələn, işıq olan, şərtsiz qıcıqlandırıcıların birləşməsi nəticəsində yaranırdı. Refleksi baş beyin yarımkürəli qabığından keçir. Bu olacaq şərti reflekslər. Şərtsiz reflekslərin özlərinin də 4 növü var idi. Qida, səmt, müdafiə, bir də cinsiyyət refleksləri. Qida refleksləri mədə şirəsi, bağırsaq şirəsi, ağız suyu, çeynəmə, udma, yeni doğulan uşaqlarda süd əmmə kimi reflekslərdirlər. Müdafiə reflekslərinə asqırma, öskürmə, göz qırpma, qusma reflekslərini aid eləyə bilərik. Çoxalma proseslərində cinsiyyət reflekslərdir. Bu bilsiz nə deməkdir? Yəni heyvanlar cinsi yetişkənliyə çatanda onlarda cinsi istək meydana çıxır. Bu da onların çoxalıb nəsillərin davam etdirməsinə şərait yaradırdı. Səmt refleksləri isə insanın başını qıcıqlara tərəf döndərməsi, məsələn, işığa və səsə qarşı döndərir, gözlərini qıyır, nə bilim, əşyaları diqqətlə nəzərdən keçirtməsi. Bunlar hamısı olacaq səmt refleksləri. Səmt refleksləri orta beyinlə idarə olunurdu. Andan gəlmə davranışlar isə daha mürəkkəb olan davranışlar, bunlar instinktlər adlanır. İnstinktlər, məsələn, deyək ki, arının şan toxuması, şan qurması, hörümçəyin tor toxuması, bir növün bütün fərdləri üçün eynidir və sadəcə davranışla bağlıdır. Bunu necə başa düşək? İnstinktləri heç kim öyrətmir, onlar anadan gəlmə davranış formalardılar. Deməli, Pavlovun it üzərində apardığı təcrübəyə baxaq. Pavlov, deməli, təcrübəni 4 mərhələdə aparmışdır. Bunun üçün ilk öncə iti bir taxta lövhənin arxasında yerləşdirib və dayağa bağlamışdır, yəni onun tərpənməsinin qarşısını almışdır.
və əslində Pavlov bu təcrübə ilə təmiz ağız suyu əldə etmiş, hətta mədə şirəsini də ala bilmişdir. Buna görə də Nobel mükafatına layiq görülmüşdür. Tüpürcək vəzlərindən bir qismini fistul deyilən rezin boru yerləşdirərək axacaqlarını xaricə çıxartmış və təcrübənin birinci mərhələsi şəkildə göründüyü kimidir. Bu mərhələdə nə edir? Şərtsiz ağız suyu refleks əmələ gətirir. İşıq görürük, işıq yanmır burada. İtin qarşısına qida qoyur. Qida qoydusa dilin reseptorları qıcıqlanır. Ağız suyu ifrazına cavabdeh olan mərkəzə ötürülür. Ağız suyu vəzlərindən ağız suyu ifraz olunurdu və yarımkürələr qabığının qida mərkəzinə də qida ayırd edilirdi. Deməli, beyində iki mərkəz impulsu qəbul edir. Qida mərkəzi və ağız suyu mərkəzi. Dilin reseptorlarına qida dəydiyinə görə dilin reseptorları qıcıqlanırdı. Qida burada şərtsiz qıcıqlandırıcıdır. Ağız suyu isə şərtsiz ağız suyudur. Yəni, bax, həmən bu qida şərtsiz qıcıqlandırıcıdır. Deməli, təcrübədə demək istəyir ki, it qidanı qəbul edən zaman onun ağız suyu əmələ gəlir. Ümumiyyətlə, biz qida reflekslərini şərtsiz də görə bilirik. Hal-hazırda Pavlovun burada apardığı təcrübədə şərtsiz qida refleksidir. Refleks deyəndə ağız suyunu nəzərdə tutur. Amma qida isə burada şərtsiz qıcıqlandırıcıdır. Şərtsiz qıcıqlandırıcını verdikdə qida, yəni şərtsiz qıcıqlandırıcı da ağız suyu əmələ gəlir. Təcrübənin ikinci mərhələsində, bu arada bu birinci mərhələ idi, bir deyə qeyd edək. İkinci mərhələdə nə olur? İkinci mərhələdə səmt refleksi yaradır. Nə edir? Lampanı yandırır. Lampanın qida ilə əlaqəsinin olub-olmamasını yoxlamaq istəyir. Və baxır ki, lampa yandıqda beyin qabığının görmə mərkəzi impulsu qəbul edir. Və bu nə ağız suyu ilə, nə qida mərkəzi ilə əlaqə yaratmır. Yəni, lampa burada təsirsiz qıcıqlandırıcıdır. Yəni, lampanın qida ilə bir əlaqəsi yoxdur. Bunu müəyyən etmək istəyirdi ki, lampanın qida ilə əlaqəsi varmı və yaxud da yoxmu? Təcrübənin üçüncü mərhələsi əsas mərhələdir. Üçüncü mərhələsində nə edir? Lampanın yanmasına qarşı şərti ağız suyu ifrazı refleksinin yaranmasına nail olmağa çalışır. Bu zaman lampanı yandırır. Dərslikdə söz ilə yazılıb yarım dəqiqə, yəni 30 saniyə. 30 saniyə sonra qidanı verir. Lampanı yandırdığına görə görmə mərkəzi oyanır. Qidanı qəbul etdiyinə görə qida mərkəzi, bir də ağız suyu mərkəzi oyanır və tüpürcək vəzlərinə, ağız suyu vəzlərinə impuls göndərərək ağız suyu ifraz olunur. Deməli, təcrübənin üçüncü mərhələsində beyin qabığı üzərində qida, görmə və ağız suyu 3 mərkəz oyaqdır, impulsu qəbul edir. Hər dəfə lampanı yandırandan 30 saniyə sonra və yaxud da yarım dəqiqə də deyə bilərsiniz, yarım dəqiqə sonra qidanı verir. Bu təcrübəni hardasa 10-12 dəfə təkrar edir. Təbii ki, bu bir gün ərzində bir neçə dəfə, yəni 10-12 dəfənin hamısı bir gün ərzində deyil. Hər dəfə qidanı verməzdən əvvəl lampanı yandırır. 30 saniyə sonra qidanı verir. Beləliklə, lampa təsirsiz qıcıqlandırıcıdır. Təsirsiz qıcıqlandırıcı. Qida şərtsiz qıcıqlandırıcıdır. Təsirsiz qıcıqlandırıcı ilə şərtsiz qıcıqlandırıcı arasında əlaqə yaradır. Yəni, təsirsiz qıcıqlandırıcını şərtsiz qıcıqlandırıcı ilə möhkəmləndirir. Hər dəfə lampanı yandırandan sonra qida verir ki, it elə bil başa düşsün ki, işıq yanandan sonra, bir qədər keçəndən sonra ona qida gəlir. Təbii ki, bir neçə dəqiqə deyil də, indi kitabda verilən sözə əsasən deyirəm, 30 saniyə və yaxud da yarım dəqiqə sonra. Təcrübənin dördüncü mərhələsində nə olur? Lampanı yandırır. Bu zaman görmə mərkəzi ilə qida mərkəzi arasında qırıq-qırıq hissə göstərilib. Müvəqqəti yol əmələ gəlir. Yəni, lampanı görən kimi tez ağız suyu mərkəzindən xəbər verir ki, lampa yandı. Deməli, qida gələcək. Lampa burada hal-hazırda təsirli və yaxud da şərti qıcıqlandırıcıdır.
Tez-tez yazanda aləmi qatıram bir-birinə. Səliqəli yazaq. Şərti qıcıqlandırıcıya çevrilir. Yəni təsirli də artıq lampaya görə ağız suyu ifraz olunursa, burada artıq olacaq nə? Təsirli. Qida isə yenə də şərtsiz qıcıqlandırıcıdır. Deməli, lampanı yandırandan bir qədər sonra ağız suyu ifraz olunur. Bu ağız suyu artıq şərti refleksdir. Deməli, ağız suyu refleksdir, qida isə qıcıqlandırıcı rolunu oynayır. Deməli, bu zaman oyanan mərkəzlər hansılar oldu? Görmə mərkəzi ilə qida mərkəzi arasında müvəqqəti yol yarandı. Görmə mərkəzi oyanıb və ağız suyu mərkəzinə məlumat göndərilir ki, işıq yandısa, deməli, qida gələcək. Əgər Pavlov təcrübəni bu şəkildə davam etdirsə, yəni işığı yandırıb qidanı verməsə, bir neçə dəfə bu prosesi təkrar edəndən sonra yenidən bu refleks sönür. Yəni, it artıq başa düşür ki, işıq yansa da ona qida gəlməyəcək. Və yaxud da itin qarşısında qida var, kənardan möhkəm zəng səsi, partlayış səsi eşidilərsə, hər hansı bir xarici qıcıq baş verərsə, bu zaman həmin o qida refleksi tormozlanır. Deməli, həm şərti, həm şərtsiz reflekslər tormozlanır. Şərti reflekslərin tormozlanmasına deyirik daxili tormozlanma. Şərtsiz reflekslərin tormozlanmasına deyirik xarici tormozlanma. Yəni, həm şərti, həm də şərtsiz reflekslər tormozlana bilirdi. Yenidən bu sönmüş refleksi bərpa eləmək olar. Yəni, işığı yandırıb qida vermədikdə bir müddət, məsələn, bir neçə və bu proses təkrarlanarsa, təbii ki, refleks sönür. Üzərindən bir qədər keçəndən sonra yenidən işığı yandırıb qidanı verdikdə həmin refleks yenidən bərpa olur. Və bir də demək istədiyim hissələrdən biri də refleks qövsü, Pavlovun, yəni analizatorların hissələri, bir də Sechenova görə baş beyin reflekslərinin hissələri, hansı hissələr bir-biri ilə ortaqdır və yaxud da hansı hissələrə rast gəlinir. Bilirik ki, istər sadə, istər mürəkkəb refleksin qövsü 5 hissədən ibarətdir. Reseptor sahə, hissi yol, mərkəz sinir sistemi, hərəki yol və işçi orqan. Pavlova görə hər bir analizatorun refleks qövsü 3 hissədən ibarətdir. Reseptor sahə, hissi yol və mərkəz sinir sistemi. Sechenova görə baş beyin reflekslərində birinci hissə reseptor sahə, yəni qıcığın qəbulu. İkinci hissə beyində gedən oyanma, tormozlanma, yəni mərkəzi sinir sistemi. Üçüncü hissədə insanın davranışıdır. Bu isə işçi orqana uyğun gələr. Bu, hər üçü üçün ortaq cəhət, hər birinin ilk hissəsi reseptor sahənin olmasıdır. Yəni, hər üçündə üst-üstə düşən hissələr reseptor sahənin olmasıdır ki, hər birinin ilk mərhələsidir. Refleks qövsündə mərkəzi sinir sistemi üçüncü, analizatorların refleks qövsündə üçüncü, amma baş beyin reflekslərində isə ikinci hissəyə təsadüf edir. Yəni, hər üçündə mərkəzi sinir sistemi var. Refleks qövsü ilə analizatorlarda bu ikisi ortaqdır, üçüncü hissədir. Sechenova görə baş beyin reflekslərində isə ikinci hissədir. İşçi orqan ikisində rast gəlinir, refleks qövsündə və Sechenova görə baş beyin reflekslərinin mərhələlərində. Refleks qövsündə 5-ci hissədir, Sechenova görə isə 3-cü hissədir. Baş beyin reflekslərində insanın davranışı dediyimiz. Hissi yol, deməli, refleks qövsündə ikinci, Pavlovda ikincidir. Məsələn, Sechenovda ikinci yol yoxdur. Ümumiyyətlə, Sechenova görə baş beyin reflekslərində hissi və hərəki yoxdur. Yəni, bir ikinci və dördüncü hissələri yoxdur. 1, 3, 5-ci hissələr vardır mürəkkəb refleks qövsünün. Amma analizatorların hissələri refleks qövsünün ilk 3 hissəsi ilə eynidir. Yəni, reseptor hissi mərkəz, burada da reseptor hissi mərkəz. Bəs bu üçündən sadəcə birində rast gəlinən hissə desəniz hansıdır? Məsələn, hərəki yol sadəcə refleks qövsündə var. Nə analizatorlarda yoxdur Pavlova görə, nə də Sechenova görə baş beyin reflekslərində hərəki yol yoxdur. Testlərdə ən çox qarşılaşdırılan hissələr bunlardılar.
və abituriyentlərin, müəllimlərin ən çox çaşqınlıq yaradan hissəsi də budur. Bilməm nə qədər aydın bu hissəni izah eləyə bildim. Bu izahdan bu qədər. Gələn dərslərdə görüşənə qədər.